Və mövcud situasiyayla bağlı əslində bu dəqiqəcən baş verən bir sıra xəbərləri çatdırdıq diqqətinizə. Amma bizim hazırda telefon bağlantısında deməli, ehtiyatda olan polkovnik, hərbi ekspert, şair Ramaldanov var. Biz onunla telefon bağlantısında mövcud situasiyayla bağlı fikirlərini almaq istəyirik. Yaşanınız xeyir olsun, şair müəllim. İlk olaraq ordumuzun döyüş qabiliyyəti ilə bağlı fikirlərinizi bilmək istərdik. Ümumiyyətlə, müasir silahlardan istifadə bacarığını necə dəyərləndirirsiniz? Bu vaxtda eşidilməsə də aydındır ki, ordu indi bu saat belə deyək, intellektual hətta silahların çoxluğu təşkil edir və olan müasir silahlarda da intellektual elementlər var. Ona görə də indi bu saat silahlar adlanır, belə deyək, yeni nəsil deyirik biz, dördüncü nəsil deyirik biz. Yəni, əlbəttə, Azərbaycan ordusu da ən müasir silahı almaqla buna indi bu saat Azərbaycan ordusu cəfə bölgəsində gedən döyüşlərdə bunu göstərir və siz də video materiallarda şahid olursunuz ki, həmən Azərbaycan Respublika Silahlı Qüvvələri Ali Baş Komandanı Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyevin səyi nəticəsində, diqqəti nəticəsində Azərbaycan ordusu ən müasir silahlarla silahlanıb və həmən müasir silahlar bugün öz gücünü sərrəst hədəfləri vurmaqla və düşmənə sarsıdıcı zərbələr endirməklə döyüş fəaliyyətini biz görürük. Mən sizə deyim ki, ondan qeyri texniki cəhətdən biz nə qədər güclü olsun, texniki cəhətdən biz nə qədər müasir olsun, o qədər də şəxsiyyətin arasında itki azalır. Ona görə ki, həmən o silahlar düşmənə zərbə indirərək onun müqamət nöqtələrini darmadağın edir və zəiflədir. Zəifləyən düşmənin üstünə gedən belə deyək, bizim əskərlər əlbəttə bu cəhətdən qorumalı olurlar və əskərlərin arasında, şəxsiyyətin arasında itkilər minimum edir. Ona görə indi bu saat döyüşlərdə görürsünüz ki, birinci sözü həmən o yeni nəsil silahlar deyil, düşməni məhv eləyirlər və bizim əskərlərimizə şəxsi heyətə irəliləməyə yol açırlar. Əlbəttə, ordumuzun irəliləməsinə biz şübhə etmirik. Döyüş əzmini də sezməmək mümkün deyil. Bütün baş verənlərin fonunda deyə bilərikmi ki, biz peşəkar orduya malikik? Azərbaycan ordusu ümumiyyətlə peşəkar orduların sırasında artıq demək olar ki, ola bilər. Ona görə ki, Azərbaycan ordusunda 80% döyüş qabiliyyəti təşkil edən və müəyyənləşdirən ixtisas üzrə ixtisasçılar hamısı müqabilə əsasında xidmət edən hərbiçilərdir və əlbəttə Azərbaycan ordusunda bütün əsas mütəxəssislər hamısı hərbiçi olaraq 5-10 il, bəlkə də 15 il həmən o peşədə xidmət edirlər. Əlbəttə, bizim ordumuzun və bizim peşəkar heyətin peşəkarlığı həm təlimlərdə təkmilləşib və bilirsiniz ki, buna göstərici hətta son Rusiyada keçirilən 2020 beynəlxalq yarışlarda da Azərbaycan hərbi heyət bütün istiqamətlərdə aparıcı yerləri nail olmuşdur. Baxmayaraq ki, orada 31 dövlət iştirak edir. Yəni, mən bu yarışların niyə misal gətirirəm? Çünki yarışlarda güclülər qalib olur. Ona görə də Azərbaycan ordusu öz gücünü həmən yarışlarda göstərdi və öz gücünün davamını indi bu saat döyüş meydanına göstərir. Ümumiyyətlə, Müdafiə Nazirliyinin mətbuat xidməti həmən video materialları yarayır və bir də göstərir ki, Azərbaycan ordusu Ali Başkomandan tərəfindən nə ilə silahlanıb və Azərbaycan ordusunun peşəkar heyəti var və onların da nəticəsi göz qabağındadır o video materiallarda. Cənab Ramaldanov, baş verənlərin qarşı tərəfi qorxuya saldığı açıq, aydın müstəvidədir və hər kəs bunu görür. Bir vaxtlar xox gəlməyə çalışırdılar, amma əlbəttə ki, sadəcə çalışırdılar və bu da gözlərində qaldı. İndi onlara xox gəlmək yaraşmır, indi onlara xof gəlibdir sözün elə həqiqi mənasında. Azərbaycanın ordusunun rəşadət və güc xofu gəlibdir. Sizcə,
baş verə biləcəklərin məcrasını ehtiyatlı olan polkovnik kimi hansı səmtə yönləndirirsiniz? Mən deyərdim ki, artıq qarşı tərəf başa düşməyə başlayıb ki, Azərbaycan ordusunun qarşısında bunlar dura bilməyəcək. Mən belə bir qənaətə gəlirəm və artıq Martoni alayın belə deyək yerlərini belə səpələnməsi və ümumiyyətlə döyüş meydanından getmək niyyətləri və cəhdləri digər bugün Azərbaycan Respublika Müdafiə Nazirinin mətbuat xidmətində hərbi hissələrin adları çəkilmişdir və 4 gün cəmi cümlətən 4-cü gün cəmi cümlətən döyüş gedir və biz belə nailiyyətlər əldə etmişik və düşünürəm ki düşmənin artıq belə deyək belə itkilər davam etsə onun artıq müqavimət göstərməyə nə texniki imkanı olacaq nə də ki müqavimət göstərmək istəyən əskəri olacaq. Çünki başqa dövlətin torpağında işğalçı qismində heç kim ölmək istəmir. Və mən deyərdim ki, Azərbaycan Respublika Prezidentinin hələ aprel hadisələrindən sonra çağırışı Azərbaycan torpağında erməni əskəri ölmək istəmirsə, rədd olsun, çıxıb getsin Azərbaycan torpağından. Mənə elə gəlir ki, bu çağırış onlara hindi çatmağa başlayıb. Onların başında bizim ordunun gücü, qüdrəti deyəndə. Bəli, əlbəttə bizim ordumuz güclüdür, qüdrətlidir və son vaxtlar texniki imkanlarımız öz cəhbəmizdən insan itkisini minimuma indirir. Bu çox yaxşı bir haldır. Bəs hava hücumu ilə bağlı necə imkanlarımızı necə dəyərləndirirsiniz? Mən deyərdim ki, hava hücumdan müdafiə sistemi də digər hədəflər kimi Azərbaycan ordusunun texniki vasitələrlə məhv edilib. Edilir, bugün də olub və ediləcək də bundan sonra. Ona görə ki, bunlar vacib hədəflərdir və Azərbaycan üçün hava sahəsindən, havadan zərbə indirməyə geniş imkanlar yaradır. Bilirsiniz ki, indi bu saat hal-hazırda yenə də demək istəyirəm, texniki vasitələrin müasirliyini qeyd etmək istəyirəm və Azərbaycan ordusunun həmən müasir texnika ilə silahlanmasını qeyd etmək istəyirəm. Bütün əsas hədəflər hansı ki siz görürsünüz, pilotsuz uçaq aparatları ilə düşmənə texnikası məhv edilir. Burada insan faktoru demək olar ki, yəni insan itkisinə yol verməyərək, ancaq düşmən xeyli sayda itki aparır. Və hətta bilirsiniz, bugün də bir material yayındı və aydın göründü ki, yük maşının şəxsi heyət taşıyan maşın darmadağın oldu və oradan düşən şəxsi heyət də demək olar ki, hamısı məhv edildi. Bəli, və son olaraq Şair müəllim, bilmək istərdik bir ekspert kimi rəyinizi ki, Azərbaycanın qarşısında düşmən tərəf nə vədiyəcən, nə vaxtacan tab gətirməyə bacaracaq? Mən düşünmürəm ki, bu çox çəkəcək, hər halda bu mənim öz şəxsi fikrimdir. Və Azərbaycan Respublikanın prezidenti Ali Başkomandan olaraq dedi ki, biz axıra kimi gedəcəyik və bu əminlik bizim Ali Başkomandanda var və bu əminliyi verən bizim xalqımızın, cəmiyyətimizin Ali Başkomandana olan dəstəkdir və ordunun da Ali Başkomandanın əmrinə olan sadaqətdir. Təşəkkür edirik Şair müəllim və ətraflı cavabınıza görə əlbəttə biz ordumuza sədaqətliyik və inanırıq ki, bu güc, bu zəfər bizimlə olacaq. Necə ki, baş verənlər prosesin bizim xeyrimizə olduğunu bir daha sübuta yetirir. Xatırladaq ki, bizimlə telefon bağlantısında ehtiyatlı olan polkovnik, hərbi ekspert Şair Ramaldanov idi.